NTV'den, Medeniyetin programından her birinizi hoş gördük. Herkesi salamlayıram. Bu dəfə də çok maraqlı bir bölümle sizin görüşünüzə gəlmişik. Ve bu arada sosyal medyadan çok maraqlı fikirlər gəlib. Gələn şərtlərə göre her birinizə təşəkkür edirəm. Proqramımızı her zaman izleyin ve fikirlərinizi bildirmədən çəkinməyin. Ve məkandan da göründüyü kimi bu dəfə proqramımızda çok maraqlı görüntülər, sujetler olacaq ve teatrdan bəhs edəcəyik. Eyni vaxtda yüzlərlə insanı güldürmək, ağlatmaq, sevindirmək və təəccübləndirmək. Bütün bunların hamısını biz teatrda görürük, yaşayırıq və hiss edirik. Bu hissləri bizə yaşadan Milli Teatrımızın 151 yaşı tamam olur. Göyləri qədim zamanlara gedib çıxan Azərbaycan Milli Teatrının tarixi Mirzə Fətəli Axundzadənin 1873-cü il mart və aprel aylarında Bakıda səhnəyə qoyulan Sərgüzəşti Vəziri Xan Lənkəran və Hacı Qara tamaşalarından başlayır. Bununla da hər il sevə-sevə qeyd etdiyimiz zəngin Azərbaycan teatrının əsası qoyulur. Klassiklərimizin və müasirlərimizin yaratdıqları ədəb əsərlər teatrlarımızda dramaturji material kimi şərəfli yer tutur. Mirzə Fətəli Axundzadənin, Nəcəf bəy Vəzirovun, Məmməd Səid Ordubadinin, Qasım bəy Zakirin, Mirzə Rəhbər Sabirin, Cəlil Məmmədquluzadənin, Əbdürrəhim bəy Haqverdiyevin, Cəfər Cabbarlının dram və komediya janrında yazdıqları sənət əsərləri günümüzdə də öz aktuallığını qoruyur. 1890-cı illərdən başlayaraq Nəriman Nərimanovun Azərbaycan teatrının ideyaca sağlam bir yöndə inkişaf etməsində, teatrda səhnə realizmi tələblərinin həyata keçirilməsində böyük xidməti olub. İnqilaba qədər ki Azərbaycan teatrının repertuarı milli dramaturqların piyeslərindən tərtib olunur, həmçinin rus klassiklərinin əsərləri ilə zənginləşdirilirdi. 1905-ci il inqilabından sonra Bakıda bir sıra cəmiyyətlər yaradılmasına icazə verilir. Bunlardan biri də Nicat Mədəni Maarif Cəmiyyəti idi. 1907-ci ildə bu cəmiyyətin yanında teatr truppasının təşkil edilməsi həmin dövr teatr həyatında mühüm rol oynayır. 1916-cı ildə Cəlil Məmmədquluzadənin Ölülər komediyasının tamaşaya qoyulması Azərbaycan teatrının ideyaca yetkinləşdiyini göstərən bir hadisə olur. Bu tamaşa möhümat və cəhalət, yalan və zülm dünyasına qarşı bir ittihamnamə kimi səslənərək böyük uğur qazanır. Beləcə Azərbaycan teatrı ilk inkişaf dövrünə qədəm qoyur. Nəticədə əyalətlərdə teatrlar yaranmağa başlayır. Təbriz Azərbaycan, İstanbul Azərbaycan, Tiflis Azərbaycan, İrəvan Azərbaycan teatrları bunun nümunədir. Mürəkkəb inkişaf yolu keçmiş Azərbaycan teatrının repertuarı bugün daha da genişlənib. Tamaşaçıların zövqünü oxşayan müxtəlif tamaşaları Azərbaycanda fəaliyyət göstərən Akademik Milli Dram Teatrında, Bələdiyyə, Pantomim, Gənc Tamaşaçılar, Musiqili, Opera və Balet Teatrında və digər teatrlarda seyretmək mümkündür. İnanırıq ki, bugün yaranmasının 151-ci il dönümünü qeyd edən Azərbaycan teatrı qarşıdakı illərdə bir-birindən maraqlı səhnə əsərləri ilə daha böyük uğurlara imza atacaq. Milli Musiqili Komediya Teatrımızın inkişafında müstəsna rolu olan, 40 ildən artıq çalışan, unudulmaz filmlərə, səhnələrə, tamaşalara və obrazlara həyat verən və eyni zamanda teatr sevənlər, onu izləyənlər arasında məşhur qayna kimi tanınan Nəsibə Zeynalova. Sənətkarımızın xatirə günüdür, sürətimiz ondan bəhs edir. Gəlin izləyək. Həyatda insanları sevindirməkdən, düşündürməkdən, ürəkdən güldürməkdən, onlarda xeyirxahlığa və gözəlliyə məhəbbət oyatmaqdan böyük xoşbəxtlik, səadət olarmı? Təbii ki, yox. Lakin bu xoşbəxtlik ömrünü teatr sənətinə həsr etməyi qarşısına məqsəd qoyan hər aktyora, hər aktrisaya nəsib olmur. Ona görə ki, adına səhnə deyilən o müqəddəs meydan bu ünvana hər qədəm basana sevinç paylamır. Aktyor populyarlığı, tamaşaçı məhəbbəti gərgin zəhmətə qatlaşmaqla özünü unudub yalnız sənət üçün yaşamaq bacarmaqla qazanılır. Qüdrətli gülüş ustası, Azərbaycan səhnəsinin parlaq ulduzu, teatr sevərlər arasında qaynana kimi sevilən xalqımızın əvəzsiz sənətkarı Nəsibə Zeynalovanın həyat və yaratıcılığı da bu cəhətdən çox qiymətli və təqdirə layiqdir. Onun barəsində danışmaq Azərbaycan Dövlət Musiqili Komediya Teatrından söhbət açmaq deməkdir. Nəsibə Zeynalova 1916-cı il aprel ayının 20-sində Bakıda anadan olub. Atası Kərbəlayı Cahangir dövrünün tanınmış taciri və məşhur aktyoru sayılır.
alırdı. Təsadüfi deyil ki, Azərbaycan Milli Realist Aktyor Məktəbinin banisi məhz Cahangir Zeynalov hesab edilir. Onun ilk və yeganə övladı Nəsibə dünyaya göz açanda arzu etmişdi ki, qızı sənətini davam etdirsin. Bu arzusu həyata keçdi. Lakin arzusunun gerçəkliyə çevrilməsini görmək ataya nəsib olmadı. Dünyadan cavan və nakəm köçmüş atasının arzusunu gerçəkləşdirməyi qarşısına məqsəd qoyan Nəsibə kiçik yaşlarından başlayaraq öz üzərində yorulmadan çalışır. Gənc qız 1932-ci ildə Rıza Təhmasibin Dram Dərnəyinə üzv olur. 1937-ci ildə mövsümü fəaliyyət göstərən Səyyar Kalxoz və Safxoz teatrında aktrisa kimi çalışmağa başlayır. Bir il aktrisalıq edən Nəsibə Zeynalova 1938-ci il aprelin 4-də yenicə yaranan Azərbaycan Dövlət Musiqili Komediya Teatrının truppasına birinci dərəcəli aktrisa kimi işə qəbul edilir. Elə həmin il Bakı Teatr Məktəbinə daxil olaraq aktyorluq təhsili almağa başlayır. Ömrünün 60 ildən çoxunu Azərbaycan Dövlət Musiqili Komediya Teatrı ilə bağlayan aktrisa bu sənət ocağının səhnəsində milli klassik operettalarımızın tamaşalarında Gülpəri, Cahan Xala, Sənəm, Mələk Hanım və Kəlek Hanım kimi xarakterik obrazları böyük ustalıqla oynayır. Görkəmli gülüş ustası Nəsibə Zeynalovanın yaradıcılığının ən parlaq dövrü isə çağdaş bəstəkarların müasir mövzulu musiqili komediya əsərlərinin tamaşalarındakı bir-birindən fərqlənən komik personajların son dərəcə uğurlu ifası ilə bağlıdır. Əli pulla oynayır. Treni başda qandoxdur. Sənin kim tanımı Nə dikanda bu yana Qanana qanan olur Sayan olur sayana Qanan olur qanana Sayan olur sayana Azərbaycan televiziyasında onlarla yumoristik səhnəciklərdə, teletamaşalarda, intermedialarda çıxış etmiş Nəsibə Zeynalova həmçinin Azərbaycan filmin istehsalı olan çoxsaylı ekran əsərlərində bir-birindən maraqlı və yadda qalan rollarda çəkilib. Unudulmaz aktrisanın yaratdığı kino obrazları arasında Fatma Nisə, Telli, Cənnət Xala, Züleyxa, Gülsüm, Əsli Xala rolları daha canlı və daha şöhrətlidir. Bəs onda niyə deyəmirsən? Getirin bunu. Axı mən sizə neynəmişəm? Ağız daimından artıq neynəcəsən? Ağzımı açmağa imkan vermişsən. Birin deyirəm beşincisən, beşin deyirəm 15-in yaxısın. Ne istəyirsən məndən, hə? Yox, bəs mən. Daha mənim sizə sözüm yox. Ağız daimından artıq nə sözüm olacaq, hə? Ağız bu məğribə içində mən rüsvayı cahan eyləmişəm. Ölü yerinə gedə bilmirəm, diri yerinə gedə bilmirəm. Hamısı gəlinin qaynıya qulluq eləməkindən dəm vurur. Mən kimlə nə istəyirəm, hə? Bəlkə ölü gündən keçir ki, qaynana sənə qulluq eləsin, hə? Yox, mən sənin üçün o qaynanalardan deyiləm. Gəlin mənim süpürgəmdir. Harada qoydum, orada tuturma. Bunlar nədir belə? Nə olacaq? Kalxozumuzun şanı, şöhrəti. Fermada bunlar üçün açdırmışam da. Hə? Yoxsa narazısa? Bəs necə? Bax bunlar, necə yaratmışsan eləcə də qaydına qal. A1-im yox, B1-im yox, C1-im yox, C1-im də dirəm qurtar. Neyini gerektir, neyini sən axı bunu? Dur ya, bircə xalçam çatışmırdı. Ağız bir aləm şey verərlər buna, yarım kilo şit yağ, bir kilo parça gəl. İki paçka da yumurta paraşıdı, sat səni gəl, bakı. Az şeydi bəyəm, hə? Bastır, hə? Musiqili teatrımızın inkişafındakı əvəzsiz xidmətlərinə görə Nəsibə Zeynalova 1960-cı ildə Azərbaycanın əməkdar artisti, 1967-ci ildə xalq artisti fəxri adlarını alıb. Hicran musiqili komediyasındakı qızbacı roluna görə Azərbaycan Dövlət Mükafatı Laureatı adına layiq görülüb. Nəsibə Zeynalovanın obrazları, həyatiliyi və real bədii təsvirləri ilə həmişə orijinal təsir bağışlayıb. Unudulmaz gülüş ustası, Azərbaycan teatr və kino səhnəsinin parlaq ulduzu hələ sağlığında ikən Təşrar olmaz yaradıcılığı ilə hər bir Azərbaycanlının qəlbində özünə əbədi abidə uçaldıb. Xəlqimin məhəbbətini, Allah onu mənə çox görməsin. Bu addan böyük ad olarmı? Yox. Nəsibə Zeynalova 2004-cü il martın 10-da ömrünün 88-ci baharının astanasında dünyasını dəyişib, Fəxri Xiyabanda dəfn olunub.
Unudulmaz sənətkarımızı bir daha yad etdik və onun canlandırdığı obrazları, səhnələri bir daha xatırladıq süjetimiz vasitəsilə. Onun həyat verdiyi rollardan biri də Hicran tamaşasındakı qız bacı roludur. Nəsibə xanımla bərabər digər sənətkarlarımız da orada unudulmaz obrazlar yaradıblar. Tamaşa ilə bağlı maraqlı görüntülərimiz, farklarımız var. Növbət süjetimizdə izləyək. Sevmişti bir hoş sözlü bir kızı bir güzeli. Hicran tamaşası ilk dəfə 1973-cü ildə səhnələşdirilib. İmprovizələrdən ibarət tamaşa, yazıcı Sabit Rəhmanın musiqili teatrda səhnələşdirilmiş sayca ikinci əsəridir. Sabit Rəhman Hicran əsərini yarımçıq yazıb. Tamaşa üçün nəzərdə tutulan əsərin yalnız iki pərdəsi hazır olur. Əsərin üçüncü hissəsini teatrın o vaxtki direktoru və bədii rəhbəri Şəmsi Bədəlbəyli hazırlayır. Hicran ilk dəfə 1973-cü ildə səhnələşdirilir. Tamaşada Hacı Baba Bağırov Mitoş Bala, Nəsibə Zeynalova Qızbacı, Səyavuş Aslan Dadaş Bala, Ofeliya Aslan Charleston, Şəfiqə Qasımova Fatı, Bəhram Əliyev Orxan, Dagmara Seyidzadə Hicran, Novruz Qartal Baləmi obrazlarını canlandırıblar. Bana bak, hiç örnətincim deyil. Sən kim, səni məsələ tanımıram. Hadi indi tanış olarıq da. Mənə bak. Çıxar bir 5 manat ver mənə. Ne? Bir 5'lik. Tez elə görün. Gel, kırdam yoktu, onluqdur. Elə onluq özü kırdıdır da. Aç kalıştığı. Ne? Deyirəm kalıştığı aç. Ne? Hadi git bir kırtanı bağlamışsan boğazıma deyip. Ne var kalıştık bağlayan gelin. Kalıştık beni onlar. Buna bak. Hop! Hindistan'dan gelip. Günün kabağında 7 renk çalır. Bu tamaşada yalnız Nəsibə Zeynalovanın canlandırdığı obraz üçün ehtiyat aktyor olmayıb. Çünki onun etdiyi improvizələri teatrda başqadan bacarmırdı. Bir dəfə Nəsibə xanım xəstələndiyi üçün Moskvaya müalicəyə gedir. Onun oynadığı qızbacı rolunu başqa aktrisa oynayır və tamaşa uğursuz olur. Bundan xəbər tutan Nəsibə Zeynalova Hacı Baba Bağırovdan və Səyavuş Aslandan inciyir. Bundan sonra aktrisa bir daha qızbacı rolunu ifa etməyəcəyini bildirir. Bu barmağımdakı üzüsən. Kızı getir, üzüğü apar. Ha. Mənəm. Allah xeyir. Allah xeyir. Üzük sənin. Qız mənim. Qız mənim üzük sənin. Üzük sənin. Ey kız, kız mənim. Əşi kız mənim. Üzük sənin. Üzük sən. Tez elin. Tez elin, hövsələm yoxdur. Deyin, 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 deyin. Apar. Üzük onun. Peki kız mənim. Peki sənin. Tez elə. Tez elə. 1983-cü ildə rejissor Ələkbər Kazımovski bu tamaşanı lentə almaq istəyir. Tamaşa artıq 2 ildir ki, oynanılmırdı və aktyorlar öz sözlərini unutmuşdular. Məşq təyin olunur və aktyorlar improvizə edir, əsərdə olmayan sözləri deyir. Hətta rejissor Şəmsi Bədəlbəyli, mən belə senari yazmamışam deyərək əsəbləşir. Tamaşanın efirə gedən variantı tam improvizədən ibarət olur. 1991-ci ildə Nəsibə Zeynalovanın 75 illik yubileyində Hicran tamaşasından qısa fraqment səhnələşdirilir. Aktyorlar arasındakı küskünlük bu zaman sona çatır. Doktoru çağır, doktoru çağır. Onlar da getdilər Orxan gilə, məni qoydular Hicran xanım. Mən də onun yerində uzanmışam elə paltarla. Yuxarı aparım məni. Bərk yatmış. Yaxşı, məni bura kim gətirir? Səni bura mən köpək oğlu gətirmişdim. Gül olsun mənim tepəmə. Eyni yoxdur ki, şey. Hələ üçüncü seniyə var. Ətamıdan. Hər həftə olduğu kimi bu bölümümüzdə də xəbərimiz var, rubrikası sizinlədir. Dünyadan və ölkəmizdən mədəni hadisələrlə və onu da xüsus olaraq qeyd edim ki, bu dəfə Naxçıvanda 10 mart tarixində Heydər Əliyev sarayında Mətdin və rəssamın Güvən Mənə adlı solo konserti baş tutacaq. Konsertlə bağlı paylaşımları sosial medyada görürük və proqramımıza özəl olaraq reportajımız var. Gəlin onları izləyək. Bu sevgidə qaldı mənə xatirələrim. Bir iki şəkillərlə gülər. Salamlayıram sizi, xoş gəlmisiniz Naxçıvana. Xoş gördük, biz də sizi salamlayırıq. Təşəkkür edirəm. Xoş gördük, biz də sizi salamlayırıq. Necə bir konsert bugün, mən sizi izləyənləri gözləyir, o haqda elə sizin fikirlərinizi alaq.
Möhtəşəm bir konsert hazırlamışıq və inanıram ki, Naxçıvan üçün də bu yenilikdir. Bir çox bölgələrdə konsertlərimiz olub, amma hər zaman bizə Naxçıvandan yazırdılar ki, bəs Naxçıvana nə zaman gəlirsiniz? Və biz də qərara gəldik ki, artıq vaxtıdır, gələk və düşünürük ki, gözləntini haqqını verəcəyik. Bitir bizim hekayəmiz, gözəlim. Mahnıların sözləri və musiqiləri özünüzə aiddir və mahnı seçimində nələrə diqqət edirsiniz? Yəqin ki, bir çox mahnı yazırsınız, amma təqdimat məsələsi çox önəmlidir, sevilməsi, hit olması. Yəni, nələr sizin üçün əsas meyarlar nələrdir ki, həm mahnı siz təqdim edirsiniz izləyiciyə? Biz mahnı yazanda onun kommersiya tərəfini düşünmürük. İlk öncə qəlbimizdən gələn bir musiqidir, ruhumuzu qoyuruq ora və gerisi, geri dönüşünü insanlar bizə sevgisi ilə verir. Biz mahnıları yazanda düşünmürük ki, bu mahnı hit olmalıdır və o yanaşma ilə mahnıları ərsəyə gətirmirik. Tamamilə, Elvin düz qeyd elədi ki, tamamilə qəlbdən yanaşırıq və içimizdəki o hissləri sətirlərə, musiqiyə yazırıq. Günəş o zülmətimə, qaranlıqda ağlar məni. Adətən tək işləyəndə, yəni fikir biraz insanın özünə məxsus olur, amma siz ikili işləriniz daha çoxdur, səhnədə də bərabərsiniz. Bunun müsbət tərəfləri və mənfi tərəfləri nələrdir? Yəni, uyuşmadığınız, anlaşa bilmədiyiniz zaman nə edirsiniz? Hərəmizin bir missiyası var səhnədə və onu məncə yetərincə mətin o enerjisini ötürə bilir insanlara məncə. Hər zaman konsert öncəsi proqramı gözdən keçirdirik, hazırlaşırıq, mətnlər yazırıq, onları əzbərləyirik, insanlarla ünsiyyətdə oluruq, auditoriya ilə danışırıq. Yəni onun üçün hazırlaşırıq ki, onlardan o feedback-i, o coşkunu ala bilək. Gəl üzündə sevgim, ayrı qalmaq da bizim üçün dərddir. Bugün konsertdir, məhz nə demək istəyərdiniz konsertə gələnlərə? Bizlə bərabər oxusunlar, səmimi olsunlar. Bizim konsertlərdə digər konsertlərə nisbətən biz auditoriya ilə daha çox səmimi olmağı düşünürük və auditoriyadan da eyni zamanda onu gözləyirik. Bizim konsertlərdə adətən insanlar canını oxuyur bizlə bərabər və bu bizə enerji ötürür. O olmasa, yəni bizim musiqilər o cür gözəl alınmaz. Yəni biz bu konsertlərin hər birində o həyəcanı gözləyirik insanlardan. İndi mən darmadağın salmaya da özünü. Ya yoxa görməyoxsan, buna yoxdur mənim dözüm. Qısaca bir zümzümə edə bilərsiniz mənə hansı bir mahnı? Yox. Yoxsa konsertə gələnlər üçün mü? Mətin onu məncə öhdəsindən gəlir. Bəlkə sakit oxuyum. Vəfadarım mənim, ilk baharım mənim, eşqində görmüşəm. Naxçıvan Muxtar Respublikasının yaradılmasının 100 illiyi münasibəti ilə təşkil olunan konsertdə ifaçının Naxçıvan Dövlət Filarmoniyasının kamera orkestri, fortepianoda beynəlxalq müsabiqələr laureatı Aynur Abdullayeva və Respublika müsabiqələr laureatı Lülüfər Əliyeva müşahidə edib. Orkestrin bədii rəhbəri və dirijoru isə prezident mükafatçısı Cahangir Qurbanovdur. Naxçıvan Muxtar Respublikası Mədəniyyət Nazirliyinin təşkilatçılığı ilə Naxçıvan Dövlət Rəsim Qaleriyasında rəssam impressionist Şahin Rəsulzadənin Naxçıvan Muxtar Respublikasının 100 illiyinə həsr olunmuş fərdi sərgisi açılıb. 62 əsərin nümayiş olunduğu sərgidə mədəniyyət, incəsənət təmsilçiləri, rəssamın sənət dostları və tələbələr iştirak ediblər. Heydər Əliyev mərkəzində dünya şöhrətli piyanoçu Alfredo Rodriguez'in triosu ilə konsert olub. Konsertdə caz ritmləri ilə çıxış edən ifaçı, dinamik improvizasiyaları və rəqsləri ilə dinləyicilərə təkrar olunmaz anlar yaşadı. Qeyd edək ki, tanınmış caz piyanoçu Alfredo Rodriguez Grammy mükafatı nominantıdır. Kollektivin ifası bir çox maraqlı məqamlar, o cümlədən musiqiçilərin tamaşaçılarla rəqsləri ilə yadda qalıb. Thank you.
Bakıdakı Rus evində əl işlərindən ibarət art yarmarka təşkil olunub. Sərginin qonaqları rəsm mövzusunda ustad dərsində iştirak etmək, eləcə də qeyri-adi ev şirniyyatının dadına baxmaq, həmçinin epoksid qatranından hazırlanmış və əl işi olan müxtəlif məhsullar, suvenirlər, bijuteriya, sabun, toxunma yumşaq oyuncaqlar, keramika qabları almaq imkanı əldə ediblər. Tədbirdə həmçinin qaliblərə xatirə hədiyyələrinin təqdim edildiyi maraqlı viktorina da keçirilib. Heydər Əliyev mərkəzində Türk dünyası rəssamlarının Tomris Beynəlxalq sərgisinin açılış mərasimi keçirilib. Tədbir Mədəniyyət Nazirliyi, Heydər Əliyev Mərkəzi və Beynəlxalq Türk Mədəniyyəti Təşkilatının birgə təşkilatçılığı ilə gerçəkləşib. Sərgidə Azərbaycan, Türkiyə, Qazaxıstan, Qırğızıstan və Özbəkistandan 20-yə yaxın rəssamın əsərləri nümayiş olunub. Çıxışlardan sonra Türksoy tərəfindən sərgidə əsərləri nümayiş olunan rəssamlara mükafat təqdim edilib. Azərbaycan Mədəniyyət Nazirliyi isə Türksoyun xüsusi mükafatına layiq görülüb. Daha sonra qonaqlar sərgi ilə tanış olublar. Mədəniyyətin proqramından bu həftəlik bu qədər. Proqramımızı sosial mediyalardan izləyib, YouTube səhifəmizə daxil olub, proqramla bağlı fikirlərinizi də şərh bölməsində bildirməyi unutmayın. Növbəti həftə görüşərik. Sağ olun, sağlıqla qalın.